Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan həvəskar daxizə yarışı keçirilir. Yarışa böyük və kiçiklərdən ibarət 12 kateqoriya üzrə 50-dən çox xizəyçi qatılıb. Fevralın 18-də Şahdağ Turizm Mərkəzində keçirilən yarış Qış İdman Növləri Federasiyasının və Şahdağ Turizm Mərkəzinin təşkilatçılığı, eləcə də Milli Olimpiya Komitəsinin, Gənclər və İdman Nazirliyinin, Dövlət Turizm Agentliyinin dəstəyi ilə keçirilib. Məqsəd ölkədə qış idman növlərini təşviq etmək və insanlar arasında bu idman növlərinə marağı artırmaqdır. Yarışın birinci günündə 3 böyük yaş kateqoriyası üzrə kişi və qadınlardan ibarət xizəyçilər slalom gigant növü üzrə mübarizə aparıblar. Qeyd etdim kimi ilk dəfədir. Çox istərdik ki, beynəlxalq yarışlar keçirsin Şahdağ Turizm Mərkəzində və inanıram ki, bu yarışlarda biz görəcəyik. Bütün könülləri, bütün iştirakçıları, hamını təbrik edirəm və hamıya uğurlar arzulayıram. Veteran kişilər arasında Birləşmiş Ərəb Əmirliyindən Daniel McKeniel birinci, Polşa təmsilçiləri Artur Sioniek və Pavel Kirzanovski ikinci və üçüncü yerdə qərarlaşıblar. Gənclər arasında Polşa təmsilçisi Viktor Sioniek birinci, Azərbaycan təmsilçiləri Elbrus Əzizov və Ramin Beybutov isə ikinci və üçüncü yerləri tutublar. Veteran qadınlar arasında Rusiya təmsilçisi Tatyana Yeganova birinci, Azərbaycan təmsilçiləri Anna Vəliyeva və Dariya Bivol isə ikinci və üçüncü yerdə qərarlaşıblar. Kişilər arasında ustad xizəyçi kateqoriyası üzrə Azərbaycan təmsilçiləri Nəsir Fərhadov birinci, Ramiz Ağayev ikinci, Murad Aydınov isə üçüncü yerə layiq görülüblər. Qadınlar arasında ustad xizəyçi kateqoriyası üzrə isə Azərbaycan təmsilçiləri Nəzrin Qaribova birinci, Şəbnəm Hümbətova isə ikinci yeri tutub. Qaliblər Şahdağ Turizm Mərkəzi və Milli Olimpiya Komitəsi tərəfindən Azərbaycanın tanınmış idmançılarının iştirakı ilə medallar və diplomlarla təltif olunublar. O cümlədən onlara müxtəlif həvəsləndirici hədiyələr təqdim edilib. Özümü yaxşı hiss edirəm, mən komandamızı çox fəxr edirəm. Hamımız biz bir yer tuta bildik. Hər bir qalib necə hiss keçirirsə eynən keçirdirəm, amma öz ölkəmizdə, yəni Şahdağda, bizim bölgəmizdə bu hissi keçirmək daha da fərqlidir. Biz dostlarımızla burada Şahdağ Turizm Mərkəzində istirahət edirik. Burada çox yaxşı insanlar var. Eşitdik ki, yarışlar keçirilir və iştirak etməyə qərar verdik. Hər şey çox yaxşı təşkil olunub. This is my first time in the Shahdağ Resort. Biz birinci dəfədir ki, bura gəlmişik. Bura çox gözəldir. Burada iştirak etmək bizim üçün çox yaxşı təcrübədir. Qalib olduğum üçün çox xoşbəxtəm. Yarışın birinci günündə ümummilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunmuş fləşmob da keçirilib. Fləşmobun təşkil olunmasında Turizm Könüllüləri Təşkilatının üzvləri və Azərbaycan Turizm və Menecment Universitetinin tələbələri iştirak ediblər. Belə ki, 160 turizm könüllüsü pankartlarla ümummilli lider Heydər Əliyevin şəkli əks olunan görüntünü və 100 il yazısını nümayiş etdiriblər. Fevralın 19-da isə yarışın uşaqlar arasında keçirilən mərhələsi baş tutub. İdman tədbirinə öncədən qeydiyyatdan keçən və 3 müxtəlif yaş kateqoriyasında olan 55 qız və oğlan xizəyçi yarışın slalom gigant növü üzrə mübarizə aparıblar. Balaca idmançılar 500 metrlik məsafəni sürətlə qət edərək yüksək nəticə əldə etməyə çalışıblar. Yarışda qızlar arasında 3-6 yaş kateqoriyası üzrə Azərbaycan təmsilçisi Arina Nağayeva birinci, Böyük Britaniya təmsilçisi Li McKenal ikinci, Rusiya təmsilçisi Aleksandra Kuskiyana isə üçüncü yerə layiq görülüblər. Oğlanlar arasında 3-6 yaş kateqoriyası üzrə Rusiya təmsilçiləri Mikhail Filipov birinci, Kiril Kostin ikinci, Matvey Bivol isə üçüncü yerdə qərarlaşıblar. Qızlar arasında 9-12 yaş kateqoriyası üzrə Rusiya təmsilçiləri Darya Darodnaya birinci, Milana Bogdanova ikinci yerə, Azərbaycan təmsilçisi Nurel Hacıbəyli isə üçüncü yerə layiq görülüblər. Oğlanlar arasında 9-12 yaş kateqoriyası üzrə Azərbaycan təmsilçisi Amin Şixov birinci, Türkiyə təmsilçisi Kan Mədətoğlu ikinci, Ukrayna təmsilçisi Artem Sleptsov üçüncü yerə layiq görülüblər. Qızlar arasında 13-17 yaş kateqoriyası üzrə Azərbaycan təmsilçisi Məryəm Sofiyeva birinci, Rusiya təmsilçisi Valeriya Dutchenko ikinci, Azərbaycan təmsilçisi Mədinə Abdullayeva isə üçüncü yerə layiq görülüblər.
Oğlanlar arasında 13-17 yaş kateqoriyası üzrə Böyük Britaniya təmsilçisi Kyle Mackey birinci, Almanya təmsilçisi Karl Leopanke ikinci, Azərbaycan təmsilçisi İsmail Tağzadə üçüncü yerdə qərarlaşıblar. Qaliblər Şahdağ Turizm Mərkəzi tərəfindən medallar və kubokla təltif olunublar. Həmçinin onlara Milli Olimpiya Komitəsi tərəfindən diplomlar və müxtəlif həvəsləndirici hədiyələr təqdim edilib. Aytən Sakit qızı, Xəyal İskəndərov, APA TV.